Değerli izleyicilerimiz, həftən yekun icmalı yenə bir yerdeyik. Sizinle bölüşeceğimiz ilk məlumat qədim diyar Naxçıvandandır. Belə ki, araştırmacı jurnalist Cavanşir Həsənli müəyyən edib ki, Naxçıvanda yerleşen Ağbulaq Xizək Mərkəzinin Muxtar Respublikanın Ali Məclisinin sədri Yusif Talıbovun oğlu Seymur Talıbova ait Naxşi Cahan Holding Ltd'ye məxsusdur. Naxşi Cahan Holding özündə 35 şirkəti birləşdirir. Çoxunun da işi Naxçıvan büdcəsinin qidalanmaqdır. Maraqlıdır ki, Seymur Talıbovun yaşı şirkətlərin sayı qədərdir. Ehtimal etmək olar ki, məsələn 50 yaşında onun 50 şirkəti olacaq. Büdcə pulları ilə 2 ildə inşaatı bitirilən bu xizək kompleksi dövlətə deyil, oligarx oğluna mənsubdur. Lakin ölkənin hüquq sistemi hələ də bu cür yüksək səviyyəli korrupsiyanın həyata keçirilməsinə imkan verir. Nə kommersiya şirkətlərinin reyestrində onun təsisçilərini görmək mümkündür, nə də ki, məmurların və ailə üzvlərinin gəlir və əmlak bəyannamələrinin təqdim edilməsi tələb olunur. Birbaşa korrupsiya xəbəri də Gənclər və İdman Nazirliyinin Xəzər Rayon Gənclər və İdman İdarəsi ilə bağlıdır. Belə ki, Xəzər rayonunun Gənclər və İdman İdarəsi 3 ay əvvəl 10 manat nizamnamə kapitalı yaradılmış şirkətlə kotirovka sorğusu nəticəsində müqavilə imzalayıb və Tremisco MMC şirkətinə 21.576 manat ödəniləcək. Maraqlıdır ki, şirkətin qeydiyyatda keçirdiği ünvanda daha iki şirkət Decoma Group və Altex Ltd. Də qeydiyyatdan alınıb. Bəs bununla məlum şirkətlə 21.576 manatlıq hansı xidmət müqabilinə ödəniləcək? Bədən tərbiyəsi və idman işinin təşkilinə görə. Açıqdır ki, təşkilatçılıq işini dövlət qurumu özü görməli olduğu halda şübhəli şirkətlərlə bu cür talamaların sonu gəlmir. Uzun zamandan bəri şəxsən özüm hər il dövlət satın almalarında milyonlarca pulun israf edildiğini yazmışam. Dövlət satın almaları ilə bağlı qanunvericiliyə nəzarət funksiyasını həyata keçirən dövlət xidməti isə deyəsən qanunçuluğa deyil, mənimsəmənin bölgüsünə nəzarəti həyata keçirir ki, bu cür qanunsuz müqavilələri təsdiq edir. Tenderin suni intellekt tərəfindən yekunlaşdırılmasına da imkan yaratmır. Maraqlıdır ki, anti-insar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinin iyerarxiya rəhbəri Mikhail Cabbarov olsa da, bir çox məsələdə sanki sehirli əl uzatmağa cəhd edən cənab nazir bu məsələdə nədənsə müdaxilə etməyə tələsmir. Halbuki israfçılıq və mənimsəmənin əsas yeri investisiya və cari xərclərin artırılması olduğu kimi, ondan da vacib olanı elə məhz bu dövlət satın almaları məsələsidir. Əfsuslar olsun ki, iri mal varlığı aşkar edilən məmurlardan heç biri nəinki həbs olunub və əmlaklarına müsadirə qoyulub. Hamısı elə vəzifələrin başında qalmağa davam edir. Ümid edirik ki, oğlanan bu qədər əmlakin bir gün dövlətə geri qayıtmasını, açıq tenderlə satıldığının şahidi olacaq. Bu həftə qonşu ölkələrdə diqqət çəkən hadisələrin şahidi olmuşuq. Şimal qonşumuzda korrupsiyon mexanizmləri ifşa edən Aleksey Navalinin həbsini Avropa İnsan Hüquqları Məhkəməsi qanunsuz sayıb və aralıq qərar qəbul etməklə məhkəmə qaydalarının 39-cu maddələrinə əsasən Navalinin dərhal azadlığa buraxılmasına dair qərar verib. Rusiya bu qərarı yerinə yetirəcəkmi? Düşünürük ki, formal olaraq Rusiya bu qərarı yerinə yetirəcək. Lakin Navalinə qarşı başqa bir qondarma ittiham ileri sürməklə onun həbsdən buraxılmamasına çalışacaq. Dediyimiz də baş verdi. Navalinə qarşı yeni cinayət işi başlanıb. 2020-ci ilin yayında Navalinin Rusiya konstitusiyasına olan dəyişiklikləri dəstəkləyənləri satılmış ölkənin rəzaləti satqınlar kimi adlandırmışdı. İndi Rusiya hakimiyyəti 2-ci Dünya Müharibəsinin İqnat Antyominka adında hansı veteranını tapıb, onu zərər çəkmiş şəxs qismində tanıyıb və icraata başlamışdır. Şikayət verən isə veteranın özü olmayıb. Daha əvvəl Navalni barəsində şikayət verən İlya Remeslo adlı bir başqa bir bloggerdir. Burada da Putin ötürdüyü ismarıç var. Navalnin hələ də blogger olaraq gördüyünü, buna görə də onu elə bloggerin əli ilə vurulduğunu göstərmək istəyir. Bəs Putin nəyə nail olur? Navalni Muçnik, yəni məzlum obrazını qazanır və pravoslav Rusiya cəmiyyətində bu obraz geniş xalq kütləsinin diqqətini və rəğbətini qazanmaq üçün çox təsirli ola bilər. Bu təsiri azaltmaq üçün Navalni Rusiya cəmiyyətinə dəyərləri olmayan bir insan kimi tanıdılmaq istənir. Belə ki, o qoca insanı, qoca veteranı təhqir etməklə Rus insanının gözündə öz tarixinə və keçmişinə sahib çıxmayan birisi kimi təqdim olunur. Lakin bu son məhkəmə ssenarisinin də yenə Navalinin tanıdılmasına xidmət edəcəyini düşünürük. Bununla belə, Navalinin həbsdə bir şəkildə təkrar zəhərlənəcəyini ya da öldürüləcəyini istisna etmək olmaz. Onun kimyəvi agentlərlə zəhərlənməsi, ardından həbsə atılması, fiziki olaraq məhv edilmə məqsədinin hələ də gündəmdə olduğuna dəlalət edir. Bu arada hansısa dairələr Türkiyə ilə Rusiyanın da arasını vurmağa cəhd edir. Stratfor'un 2008-ci ildə yayımladığı
Türkiye'nin 2050-ci ilde nüfus haritasını tekrar yayınlanması ve gayri-dövlət TGRT kimi kanalın bunu haber etmesi Rusya'daki daireleri gıcıqlandırıb ve hatta Duma üzleri Türkiye'ye karşı sert ifadeler işledi. Adı çekilen haritada Kırım, hatta Krasnodar, Qafqaz dövlətleri, Şimali Qafqaz, Orta Asiyada gösterilir. Aslında bu harita Türkiye'nin sərhədləri haritası değildi. Türkiye nüfus dairesinin haritasıydı. Ama görünür ki, Rusya'daki anti-Türk daireleri bunu fırsat bilerek sanki Türkiye'nin öz sərhədlərini Rusya'nın hesabını genişlendirmek istemesiyle ittiham ediblər. Məsələn, Duma'nın Müdafiə Komitəsinin sədr muavini Andrey Krasov deyib ki, Ankara Osmanlı İmperiyasını dirçəltmək fikri var. Ama mən düşünmürəm ki, onlar bunu zor gücüyle Rusya'nın torpaqları hesabına həyata keçirmek istəyirlər. Kırım çoxdan Rusya'nın tərkibinə keçib, Şimali Qafqaza gəldikdə isə başkasının torpaqlarına göz dikmək lazım deyil. Əgər onlar bizim, yəni Rus silahı və ruhunun gücünü yoxlamaq istəyirlərsə, cəhd edib görə bilərlər, deyib cənab Krasov. Dumanın başqa bir deputatı Pavel Shperov da öz növbəsində qeyd edib ki, Türkiye 3 əsr əvvəl itirdiyi Kırımı qaytarmaq istəyini heç vaxt izlətməyib. Lakin deputat Shperov Türkiyənin bu istiqamətdə hansısa ciddi addım atacağını düşünmür. Bununla belə deputat qeyd edib ki, Türk siyasetçilerin bütün adımları dikkatle izlenilmelidir ve Rusya Xarici İşler Nazirliği mesele bağlı nota vermelidir. Dumanın başka bir deputatı, Liberal Demokrat Partiyasının üzvü Alexander Şerin bildirib ki, xüsusilə Qarabağ müharibəsindeki uğurlu əməliyyatlardan sonra Türkiye öz gücünə çok güvenir ve resmi olarak Ankara daha sonra hara gedəcəyini artık açıqça göstərib. Lakin qeyd etməliyik ki, milliyetçi ve sağ kəsimin elektoratının xoşuna gələ biləcək bu xəritəni Türkiye hükümetinin resmi mövqeyi kimi ortaya koymak yanlışdır. Düşünürük ki, bunu Rusya'daki daireler de başa düşür. Xəritənin yayınlanmasında ve bazı Türk media qurumlarının onu gündemde getirmesinde NATO daxilindeki daireler maraqlı olabileceği kimi, Rusya resmilerin de bu cür reaksiya vermeleri de Türkiye-Ukrayna yakınlaşmasından Rusya'da yaranan qıcıqlıq rol oynayabilir. Her halda tarixi olarak Rusya ve Türkiye bu araziler üstünde rəqib olub. Lakin Türkiye'nin de buralarda yaşayan Müslüman ve Türk halklarının maraqlarının korunması kimi legitim esaslarının olduğunu unutmamak lazımdır. Günümüzde isti müharibelere evvelki kimi sıx müracaat olunmur. İqtisadi nüfus daha prioritettir. Kırım meselesine geldikde Türkiye orada yaşayan Tatarların himayetçisi olduğunu heç vaxt izletmeyip, diğer taraftan da Kırım siyasetini Ukrayna ile beraber yürüdü. Adı çektiğimiz haritanın diğer arazilerinde ise Rusya'nın Türkiye iqtisadi təsirlərini müəyyən qədər artırmağa göz yumacağını düşünürük. Qərbin sanksiyalarının artdığı zamanda Rusya buna həm məcbur qalacaqdır, həm də iqtisadi olaraq bəhrələnəcəkdir. 2050-ci ilə baxımından isə bugün hər hansı bir təxmin verməyimiz mümkün deyildir. Digər qonşumuz Gürcüstanda 31 oktyabr seçkilərindən sonra siyasi vəziyyət səngimək bilmir. 5 ay dolmadan baş nazir Georgi Qaxariya istifa verib. Digər tərəfdən də Gürcüstan müxalifətinin vacib adamı Nika Meliya haqqında qəti imkan tədbiri dəyişdirilərək o həbsə çevrilir. Çünki o, Girov qismində tələb olunan 40 min larin ödəməkdən imtina etmişdi. Ya da salmaq istəyirəm ki, Rusiya Dumasının deputatı Sergey Gavrilov Gürcüstan parlamentdə sədrinin kürsünün arxasına keçərək çıxış etdikdən sonra Nika Meliya 20 iyun 2019 tarixində Tiflisdə qarşıdurma və parlamentdə olan baskının təşkilatçısı kimi tanınmışdı. Meliyanın həbsi barədə qərar Gürcüstan siyasətini daha da sarsıldı. Müxalifət liderləri Birləşmiş Milli Hərəkatın ofisinin ətrafına toplanaraq Meliyanın həbs edilməsinə imkan verməyəcəklərini deyiblər. Grigori Qaxariyanın özü də bu həbsə qarşı idi, lakin görünür ki, İvanişvilin bu təzliqinə qarşı o gələ bilməyib. Qaxariyanın istifasının arxasında İvanişvilinin durduğunu düşünürük. Fevralın 19-unda yeni hökumət tərkibinin artıq müəyyən olunaraq parlamentdən etimad səsi almaq üçün hazırlıklara başlaması da mövcud siyasi konjunkturanı dəyişməyə hesablanır. Lakin bu dəyişmə ancaq görüntü olaraq qalacağı açıqdır. Yəni mahiyyətdə nəsə dəyişməyəcəkdir. Belə ki, yeni baş nazirin İrakli Qaribaşvili olacağı qaralaşdırılsa da, İvanişvili əvvəlki zamanlarda ondan çox da razı qalmamışdı. Sadəcə olaraq Qaribaşvilidən başqa İvanişvilinin daha yaxşı namizədi də bugün üçün yoxdur. Bu arada qeyd edək ki, Qaribaşvili 2015-ci ildə baş nazir vəzifəsini tərk etdikdən sonra CEFC adlı bir Çin şirkətinə müşahidə şurasının müşaviri vəzifəsində işləyirdi. Bu Çin şirkəti Potiliman 75% qədərini alsa da bugün üçün müflis elan olunub və onun əsas kreditoru da Rusiya Qosbankı olduğuna görə Gürcüstan hökuməti CEFC şirkətinin Potilimandakı payını almasa, o paylar Rusiya dövlətinə keçə biləcəkdir.
CEFC şirkətinin Rusiya-Çin maraqlarını güddüyünü və Qarabaşvili də bu iki ölkə nüfuz agenti olduğunu, onun hökumətində müdafiə naziri olmuş Vətəndaş Təşəbbüsü Partiyasının sədri Tina Hidaşil bildirib. İndi yeni hökumət parlamentdən etimad ala bilməsə ki, bunun üçün 150 nəfərlik parlamentin 76 nəfəri hökuməti dəstəkləməlidir, ölkə bir daha seçkilərə gedə bilər. Son seçkilərdə Hakim Gürcü Arusu, Demokratik Gürcüstan Partiyası səslərin 48%-ını, yəni 60 mandat kazanıb. Başqa bir sözlə, Gürcü Arusu koalisiya qurmağa bacarmalıdır. Lakin onun ehtiyacı olduğu 16 səslik bir koalisiya da hazırda deyərsən mövcud deyildir. Gürcüstan Patriotlar Alyansı, Vətəndaş Partiyasının və Hakim Partiyanın bir yerdə 66 mandatı var. Maraqlıdır ki, dünən artıq Qarabaşvili yeni hökuməti elan edib və orada sadəcə Müdafiə Nazirinin və Regionların İnkişafı Nazirinin dəyişdiyini görə bilirik. Yəni, hansısa başqa partiya kabinetdə yer almayıb. Fevralın 22-sində parlament etimad məsələsini səsə qoyacaqdır. Qeyd etməliyik ki, Gürcüstan parlamentində 150 nəfər olmalı olsa da sadəcə 100 deputat var. Çünki 50 müxalif deputat seçkilərdə saxtakarlığa etiraz edərək mandatlarını ümumiyyətlə almayıblar. Lakin ATƏT ümumiliklə seçkiləri ədalətli saymışdı. Gürcüstandakı qeyri-sabitliyə ABŞ-dan da reaksiya gəlib. Belə ki, Nümayəndələr Palatasının Xarici Əlaqələr Komitəsinin sədri Gregory Mix, Nika Melia məsələsində demokratik prinsiplərə hörmət edən bir həllə tərəf olduqlarını bəyan edib. Yəni, həbs olmasını pisləyib, amma kifayət qədər sərt və tələbkar üslubdan da istifadə etməyib. Lakin ABŞ Dövlət Departamentindən Ned Price Gürcüstanda baş verənlərlə bağlı dərin narahatçılığını da dilə gətirib və Gürcüstan hökumətini onun Avroatlantik məkana inteqrasiya vədlərinə uyğun davranmağa çağırıb. Dövlət Departamenti də öz çağrısında Gürcüstanda əməkdaşlıq etməyə davam edəcəklərini, hüququn üstünlüyü prinsipinin Gürcüstanda yerləşməsi üçün öz səylərini davam edəcəklərini bildirib. Buna görə Biden administrasiyasının Gürcüstandakı Birləşmiş Milli Hərəkətə daha çox dəstək verəcəyini və Gürcü arzusuna ölkədə mütləqləşməyə imkan verməyəcəyini düşünürük. Bununla bu həftənin təhlilinə yekun vururuq. Sizə çöldə qarlı bir qış, isti evinizdə isə ətirli çay arzulayaraq gəlin həftəyə dək sizinlə sağollaşırıq.